Salam, biologiya müəllimi Leyla İsmailova. Onlardan birini meyvələrin tərkibində çoxlu bitki zülalı olduğuna görə bitki mənşəli ət, digərini gövdə yumrularında çoxlu nişastaya malik olduğu üçün ikinci çörək adlandırırlar. Digər bir bitkini isə qızıl yataqlarının üzərində bitdiyini düşünürlər. Sizcə söhbət hansı bitkilərdən gedir? Bugünkü dərsimizin mövzusu iki ləpəllər sinfi, paxlallar, badımcan çiçəklər və mürəkkəb çiçəklər fəsiləsidir. Paxlallar və ya kəpənək çiçəklər fəsiləsi. Fəsiləyə 17 minə yaxın növ daxildir. Əksəriyyəti bir illik və çox illik otlar, həmçinin kol və ağac bitkiləridir. Ağac və kol şəkilli nümayəndələrindən ağ akasiyanı, lənkəran akasiyasını göstərmək olar. Bəzilərinin köklərində kök yumrucuqları olur. Bu yumrucuqlar atmosfer azotunu mənimsəyən və köklərlə simbioz şəkildə yaşayan bakteriyaların hesabına yaranır. Bakteriyalar havadakı sərbəst azotu toplayaraq bitkilərin istifadəsinə verir, bitkilər də bakteriyaları üzvü maddələrlə təmin edir. Buna görə paxlalı bitkilərin bütün orqanları azot olan maddələrlə, xüsusən zülallarla zəngindir. Bu fəsilənin əsas xüsusiyyətlərindən biri meyvələrinin paxla meyvə olmasıdır. Çiçəyinin quruluşu. Çiçəkləri salxım yaxud başçıq çiçək qrupunda toplanmışdır. Salxım çiçək qrupuna malik bitkilərə lərgə, ballı yonca, acı paxla bitkilərində, başçıq çiçək qrupuna üç yarpaq yoncada müşahidə olunur. Çiçəkləri kəpənəyə bənzədiyindən onları həm də kəpənək çiçəklər adlandırırlar. İki qat çiçək yanlıqlıdır. Kasacıq əsasən 5 bitişik kasa yarpağından, tacı isə 5 ləçəkdən ibarətdir. Kəpənək şəkilli çiçəklərin ən iri sərbəst ləçəyi yelkən, İki sərbəst yan ləçək avarlar, iki bitişik ləçəklər qayıqçıq adlanır. Qayıqçığın içərisində əksər hallarda 9-u bitişik, biri sərbəst olan 10 ədəd erkəkcik və 1 dişicik olur. Yonca və akasiya kimi bitkilər həşəratla, çarpaz yolla, noxud, lobya, acı paxla isə öz-özünə tozlanır. Meyvələri paxla meyvədir. Yarpaq quruluşu. Yarpaqları əsasən üçər, lobya, üç yarpaq yoncada olduğu kimi, tək lələkvari, ağ akasiyada olduğu kimi, cüt lələkvari, noxud, lərgə, sarı akasiyada olduğu kimi mürəkkəb yarpaqlı olur. Noxud və lərgədə yarpaq şəklini dəyişərək bığcığa çevrilmişdir. Mədəni və yabanı nümayəndələri. Paxlalların mədəni nümayəndələrinə lobya, paxla, noxud, mərci, yer fındığı, soya kimi bitkilər aiddir. Yabanı nümayəndələrinə isə üç yarpaq yonca, ballı yonca, xəşəmbül, çöl noxudunu nümunə göstərmək olar. Paxlallar fəsiləsinin əhəmiyyəti. Paxlallar fəsiləsinə aid olan bitkilərin bir çoxu insanların qidasını təşkil edir. Onların toxumları zülal, yağ, digər qida maddələri ilə zəngindir. Noxud hələ çox qədim zamanlardan becərilən bitkidir. Noxudun toxumları çox qidalıdır. Onun toxumlarında təqribən ətdə olan qədər zülal var. Yer fındığının toxumunun tərkibində 45-60% yağ vardır. Qənnadı istehsalında istifadə edilir. Biyan bitkisi qiymətli dərman bitkisidir. Badımcan çiçəklər fəsiləsi. Əksəriyyəti ot və kol şəkillidir. Gövdə və yarpaqları adətən spesifik qoxuya malik maddə ifraz edən bəzili tükçüklərlə örtülüdür. Yarpaqları sadə və mürəkkəb lələkvari quruluşda olur. Çiçəyinin quruluşu. Çiçəkləri tək, bəzən isə salxım və ya süpürgə çiçək qrupuna toplanır. Çiçəkdə kasacıq
5 bitişik kasa yarpağından, tacı isə 5 bitişik ləçəkdən ibarətdir. Erkəkçikləri 5 və dişicikləri 1 ədəd olur. Erkəkçiklərin sapı ləçəklərə bitişmişdir. Öz-özünə və çarpaz tozlanırlar. Pomidor, badımcan və biberin meyvəsi gilə meyvə, tütün, təmbəki, petuniya, batbatda isə otucuqdur. Mədəni və yabanı nümayəndələri. Badımcan çiçəklərdən kartof, pomidor, badımcan, biber mədəni bitkilər kimi becərilir. Yabanı nümayəndələri isə quş üzümü, batbat, xanım otu və dəlibəngdir. Badımcan çiçəklərin gövdəsinin müxtəlif hissələrində zəhərli maddələr, alkaloidlər toplana bilir ki, bunlar da insan və heyvanlarda güclü zəhərlənmələr törədir. Alkaloidlərdən dərman maddələrinin alınmasında istifadə edilir. Mürəkkəb çiçəklər fəsiləsi 16-cı əsrdə gəmiləri Şimali Amerikanın cənub sahillərinə yan alan ispanlar buradakı tarlalarda qızılı rəngli, qeyri-adi çiçəkləri olan bitkilər gördülər. Qızıl yataqları tapmaq ümidi ilə uzaq məsafə qət edən ispanlara elə gəldi ki, bu bitkilər qızıl yataqları üzərində bitir. Onlar dərhal həmin bitkilərin bitdikləri yerləri qazmağa başladılar. Əslində, bu qeyri-adi bitki tanıdığımız günəbaxan bitkisi idi. Xarici görünüşünə görə hansı çiçəklər günəbaxanın çiçəyinə bənzəyir? Mürəkkəb çiçəklər fəsiləsi 25 min növü var. Əksəriyyəti ot şəkilli bitkidir. Mürəkkəb çiçəklərin bir çox növləri payızın axırlarına qədər çiçəkləyir. Çiçəyinin quruluşu Çiçəkləri səbət çiçək qrupunda toplanmışdır. Çiçək qrupu sarığı adlanan yaşıl yarpaqlarla əhatə olunmuşdur. Səbəti təşkil edən çiçəklərdə bəzən kasa yarpaqları olmur və ya tük şəkilli olub kəkil əmələ gətirir. Erkəkçiklər 5 ədəddir. Onların tozluqları bitişərək içərisindən dişicik sütuncuğu keçən boru əmələ gətirir. Dişicikləri 2 ağızcıqlıdır. Çiçək qrupunda boru şəkilli, qıf şəkilli və dilcik şəkilli olmaqla 3 cür çiçəklər olur. Səbətində yalnız boru şəkilli çiçəkləri olur, məsələn, eşək qanqalında. Səbətində yalnız dilcik şəkilli çiçəkləri olur, zəncir otunda. Səbətin mərkəzində boru şəkilli, kənarlarında dilcik şəkilli çiçəkləri olur, məsələn, günəbaxan, çoban yastığı, astra bitkilərində. Səbətin mərkəzində boru şəkilli, kənarlarında dilcik və ya qıf şəkilli çiçəkləri olur, məsələn, göy çiçək bitkisində. Günəbaxan, çoban yastığı, astra və göy çiçək bitkilərinin bəzi çiçəklərində meyoz prosesi getmir və toxum əmələ gəlmir. Çünki səbətin kənarlarında yerləşən dilcik və ya qıf şəkilli çiçəklər cinsiyyətsizdir, erkəkçik və ya dişicikləri yoxdur. Həşəratları cəlb etməyə xidmət edir. Əksəriyyəti həşəratlarla tozlanır. Meyvələri toxumca meyvədir. Bəzilərinin toxumca meyvələrində küləklə yayılmanı təmin edən uçağanı olur. Mədəni və yabanı nümayəndələri Mədəni nümayəndələrinə günəbaxan, topinambur, astra, georgin aiddir. Yabanılara isə zəncir otunu, göy çiçəyi, çoban yastığını, dəvə dabanını və s. nümunə göstərmək olar. Günəbaxanın yağından qida kimi və müxtəlif sənaye sahələrində istifadə olunur. Mürəkkəb çiçəklərin aptek birəotu, üç barmaq, andız kimi nümayəndələri dərman bitkiləri hesab olunur. Georgin, astra, payız gülü isə bəzək bitkisi kimi becərilir. Beləliklə, bugünkü dərsimiz sona çatdı. Sağ olun, gələn dərslərimizdə görüşənədək.